Adım Alper Merdane, Kırım Tatarıman. Türk Dil Bayramımız hayırlı olsun. Ben Şarkı Türkistanlık Uygur kızımın Türk Dili Bayramı'nı için köylümden tebriklerim. Mene atım Yusuf Tunç Bilek'ti. Karaçaylıma Türk Dil Bayramımız uğurlu olsun. Alkışlayma. Salam, mən Xədicə Əlizade, Azərbaycan Türkiyəm. Bugün Türk Dil Bayramıdır və bu münasibətlə hər kəsi səmimi qəlbdən təbrik edirəm. Bayramımız mübarək olsun. Mən Sabırbek Börübay, Qırğızstanlıqmın. Türk Dil Bayramımız qutlu olsun. Mənim adım Adilgə, mən Qırğızmın. Türk Dili Bayramı qutlu olsun. Türk Dil Bayramımız kutlu olsun.